Bugün tərs kognitiv funksiyalar daxil olan bəzi düsturlardan danışaq. Başlayaq sinus sinus arc sinus x düsturundan bərabər x-in. Elə başa düşürəm ki, bunu özünüz üçün aydınlaşdırmaq bir qədər problemli şey olmamalıdır. Çünki, məsəl üçün, hər hansı bir qiymətini bildiyimiz bir ədəd qoyaq bura. Məsəl üçün, 2-də 1 qoyaq. Arksinus 2-də 1, o hansı bucaqdır ki, sinusu 2-də 1 edir? 30 dərəcə. Sinus 30 dərəcədə nə alar? 2-də 1. Gəldi son nəticədə, yenə də x dediyimiz, bura qoyduğumuz ədəd alındı. O bir ki, deməli, nəinki sinusda, kosinus üçün də bu belədir. Tangens və katangens üçün də bu belədir. Yəni, hamısını yazmağına ilə başa düşürmək ehtiyac yoxdur. Necə ki, sinus arc sinus x, x verdi. Kosinus arc kosinus x, x verdi. Eyni qayda tangens arc tangens x, kotangens arc kotangens x də hər biri ayrı-ayrıqda x verəcəkdir. Danışaq, sinus arc kosinus x funksiyasını. Bunun izahda kifayətlər asandı. Bəri başına bir şey qeyd edeyim ki, sinus x, arc kosinus x, arc tangens x, arc kotangens x. Ümumiyyətlə, bu arclar, tərs kognitiv funksiyalar özlüyündə bir hər hansı bir bucağı ifadə edir. Bunu da bunu misal üçün alfa deyib işimi yüngülləşdirə bilərəm. Sinus arc kosinus x deyib düşünənə qədər sinus alfa deyib düşünə bilərəm. Sinus alfanın əvəzinə bildiyiniz qədərincə belə bir düstur yazmaq mümkündür. Kosinus kvadratı. Ancaq alfa, kosinus kvadratı alfa olmalıydı. Alfa yerinə nədirsə onu yazacağım. Arc kosinus x kök alınır. Baxın, bu bir alfa olsun. İndi diqqətlə baxalım. Deməli, sinus alfanın əvəzinə kök altında 1 minus kosinus kvadratı alfa yaza bilərdik dediyimiz kimi. Alfa razılaşmışıq ki, bizdə arc kosinus x-dir. Deməli, eyni qaydada burada da yazmalıydı. Kosinus arc kosinus x bayaqlar dediyimizə görə bizə verdi x. Burada da kvadrat var. Onu deməli, qaldı. Kök altında 1 minus x kvadrat. Deməli, bunu da belə çıxdı ki, sinus arc kosinus x bərabər kök altında 1 minus x kvadrat. Eyni qayda ilə kosinus arc sinus x funksiyasının da kök altında 1 minus x kvadratı ifadəsinin də kök altında 1 minus x kvadratı düsturu ilə hesablana biləcəyini sübut edə bilərik. Necə ki, burada göstərmişdir, bir şəkildə bunu ispat edə bilərik. Tangens arc sinus x. Tangensin sinusun kosinusa nisbəti olduğunu nəzər alsaq, onda biraz çıxır ki, bu sinus arc sinus x aşağıda kosinus arc sinus x olacaq. Gəlin təsəvvür edək, tangens alfa idi. Biz bunu yazdıq sinus alfa bölək kosinus alfa şəklində. İndi baxaq, sinus arc sinus bayaqki qaydamıza görə olmalıdır x. Kosinus arc sinusa, buradakı qaydamıza görə olmalıdır. Kök altında 1 minus x kvadrat. Bu isə deməli, bunun düsturudur. Tangens arc kosinus x eyni qayda ilə sübut olunur ki, 1 minus x kvadratının x-in, yəni bu ifadənin tərsinə bərabərdir. Davam edək. Sinus arc tangens x düsturu ilə. Yerləmişən o birisi, deməli biz tangens arc sinusa baxdıq, tangens arc kosinusa baxdıq. Kotangens arc sinus və kotangens arc kosinus düsturları da eyni qaydada ispat oluna bilər. Sinus arc tangens x bizə verəcək, deməli x bölünsün kök altında 1 plus x kvadrat. Bunun ispatından danışmayacağım, çünki bir qədər vaxtımızı aparacaq. Qısa konkret bir şey deyə bilərəm ki, uyğunluq olaraq belə yerdə saxlaya bilərsiniz. Bu tangensdir. 1 plus tangens kvadratı x bərabər 1 bölək kosinus kvadratıdır. Yanınıza çəkin. Ancaq burada isə sinusdur. Əgər buradakı ifadə bununla ifadə oluna bilirsə, buradakı daha doğrusu funksiyamız bu funksiyayla ifadə oluna bilirsə, o trigonometrik eynilikdə,
onda burada bir yazırıq. Yox, ifadə oluna bilmirsə, daha doğrusu ikisi bir düsturda yerləşmirlərsə, onu deməli burada x yazacaq. Necə ki, indi tangens 1 plus tangens kvadratı x bərabər 1 bölü kosinus kvadratı, amma bizdə isə sinusdur, ona görə burası x yazdıq. İndi yoxlayaq. Kosinus arc tangens x. 1 plus tangens kvadratı x bərabər 1 bölü kosinus kvadratı. Bu da kosinusdur, onu deməli 1 bölü kökəltdi 1 plus x kvadratı. Məsəl üçün, sinus arc kotangens x. Baxaq. 1 plus kotangens kvadratı x bərabər 1 bölü sinus kvadratı x. Bu da sinusdur, deməli 1-dir. Üzr istəyirəm, 1 plus x kvadrat. Kosinus arc kotangens x. 1 plus kotangens kvadratı x bərabər 1 bölü sinus kvadratı x, amma bu kosinus x-dir, ona görə də yuxarı 1 deyil. Bundan bir daha qeyd edək bunun qanun uyğunluğunu. İspatına bir daha dedim ki, niyə getmədik? Çünki bir qədər vaxtımız alacaqdı. Tez yada saxlamaq, yada salmaq qaydası belədir ki, buradakının düsturunu yadınıza salsaq, 1 plus tangens kvadratı bərabər 1 bölü kosinus kvadratı idi. Amma burada sinusdur. Uyğun gəlməsə yuxarı x yazın, uyğun gəlsə yuxarı 1 yazın. Baxın, burada uyğun gəldi, burada uyğun gəldi, hər ikisində 1-dir. Amma bununla burada uyğun gəlmədiyinə görə yuxarıda x oldu. Məxrəcə niyə yer ayırmır? Çünki məxrəc dəyişmir. Bir qədər keçək indi bu düsturdan danışaq. Tangens arc co tangens x. Aydın məsələdir ki, tangens arc tangens x olsaydı, sadəcə x yazardıq. Amma tangens arc co tangens olduğuna görə, bunda birbirinin tərsi olduğuna görə, bir bölü x. Eyni qaydada kotangens bu da bir bölü x. Yəni, kotangens arc kotangens olsaydı sadəcə x olardı. Məncə, kotangensin tangens birbirinin tərsi olduqlarına görə bir bölü x şəklində alınır. Deməli, tərs geometrik funksiyalar daxil olan bəzi eynliklərdən danışaq. Daha doğrusu konkret olaraq ikisindən danışaq. Arc sinus x üstə gələk. Arc kosinus x bərabər 1 bölü 2. Və eyni qaydada arc tangens x üstə gələk. Arc kotangens x bərabər 1 bölü 2. Bu eyniliklər hardan alınır? Yadınızda isə sizinlə söhbətimiz olmuşdu. Demişdik ki, cəmi 90 dərəcə bərabər olan iki bucağın kofunksiyaları eynidir. Və bu da fikir versəniz, demişdik ki, bu arklar özlüyündə mahiyyət etibarilə bir bucaqdırlar. Misal üçün, buna bir alfa desəm, buna bir beta desəm, eyni olunan buna bir alfa, buna bir beta desəm. Alfa və beta bucaqlarının cəmi gördüyünüz kimi 90 dərəcədir. Biz nə demişdik? Demişdik ki, 90 dərəcə bərabər olsa iki bucağın cəmi, onların funksiyaları bərabər olmalıdır. Yəni, sinus kosinusuna, tangensi kotangensinə bərabər olmalıdır. Gəl, baxalım. Alfanın, betanın cəmi 90 olduğuna görə, sinusla kosinus hər ikisi eyni qiymət alıblar, x alıblar. Biz orada dediyimiz sadəcə günü bu günlər burada tərsinə tətbiq eləmişik. Yəni, burada da alfa ilə betanın cəmi 90 dərəcə olduğuna görə, tangens və kotangens eyni qiymət alıblar, hər ikisi x qiymətini alır. Bax, bu da bizim sizə verməli olduğumuz tərs geometrik funksiyalar daxil olan üzr istəyirəm, eyni ilələrimiz. Güman edirəm ki, tərs geometrik funksiyaların o xassələr, üsturlar barəsində bu qədər kifayət edir.